Okey. Hamıya salam. Növbəti unboxing videomuza başlayırıq və bu gün biz kiçik amma lazımlı avadanlıq barədə danışacağıq. Bu nədir? Maestro. Bu Gutzon firmasına aid Mirfag Moin L1 adlanan işıq cihazıdır. Çox kiçikdir, amma lazımlıdır dediyim kimi. Üzərində 6 ədəd LED işığı var. 3 ədədi soyuq, 3 ədədi isti işıqlardır. Nə üçün lazımdır bunlar? Ola bilər ki, çəkilişdəsiniz və böyük işıqlar öz-özünə daşımağa imkan yoxdur və həmin anlarda bu cür kiçik işıqlar sizin köməyinizə gələ bilər. Nə özəllikləri var bu işığın? İlk öncə onu deyim ki, çox kiçikdir və əlverişlidir öz-özünə daşımaq üçün. Harasdəsə sumkanızın bir yerinə atsaz, orada da qalacaq və öz-özünə harasdəsiz aparacaqsınız. Cibinizdə daşıya bilərsiniz. Su keçirmir. Ən əsası suyun altında siz onu istifadə edə bilərsiniz. Action kameralar üçün də çox rahatdır istifadə etmək. Arxasında maqneti var. Rahat olan yerdə istədiyiniz yerə yapışdıra bilərsiniz və rahat işıq istifadə edərək çəkilişinizi edə bilərsiniz. Çox danışmadan açım və göstərim içində nə var. Budur, qutunu açdıq və içindən belə bir işıq çıxdı. Yəni, dediyim kimi, çox kompaktdır, çox kiçikdir. Özünüzlə istədiyiniz yerə apara bilərsiniz. Qutuda başqa belə bir əlavə maqnit var. Bunu yapışdıra bilərsiniz işığın arxasına və burası maqnitdir. Harasdəsəz ora yapışdıra bilərsiniz. Amma deyim ki, bunun özündə də maqnit var. Bu gördüyünüz şarj yerin özü də maqnitdir. Yəni, biz bu işığı gəldiyimiz yerə yapışdıra bilərik. Yəni, bu cür istifadə eləyə bilərik. Əlavə içində kabeli var, hansı ki şarj yığır bunun vasitəsilə və şarjı da maqnit vasitəsilə yığır. Bu cür. Bir ədəd işığı yumuşatmaq üçün belə bir zırpırtış var. Bunu da göstərəcəm mən sizə açaraq. Və bir özəlliyini də deyim ki, bu işığın Bluetooth-u da var və siz smartfon vasitəsilə, öz telefonunuz vasitəsilə işığa buna qoşulub və smartfon vasitəsilə idarə edə bilərsiniz. Onu da deyim ki, mən bu işıqdan 2 ədəd almışam. Hal-hazırda onun birindən mən özümü işıqlandırıram. Biri isə buradadır. İndi mən göstərəcəm sizə. Belə bir proqramı var, adı Mirfag-dır. Burada arxasındakı işığı bir dəfə basmaqla göy işıq yanır və göy işığın yanmağı onu deməkdir ki, Bluetooth-u artıq aktiv elədik. Həmin proqrama girərək siz buradan soyuq, isti və ümumiyyətlə işığı artırıb azaldı bilərsiniz. İndi görürsünüz, mən onu artırıb azaldıram və mənim üzümdə yəqin ki, əks olunur. Full 100% biz bunu istifadə eləsək, 2 saata kimi bizim işıqla təmin eləyə bilər. Belə, bu işıq barəsində bu qədər. Əgər sizə belə bir şey lazım olsa, əlbəttə ki, alıb istifadə eləyə bilərsiniz. Yəni, dediyim kimi, su keçirmir və hər bir hava şəraitinə uyğundur. Kompaktı öz-özünə rahat daşıya bilərsiniz. Harada istəsəz istifadə edə bilərsiniz və arxasında maqnit hara istəsəz yapışdırıb həmin ərazini işıqlandıra bilərsiniz və bəzi çəkilişlər olur ki, orada detalları çəkmək daha vacibdir. Bu işıq vasitəsilə siz detalları daha yaxşı işıqlandırıb və onları çəkə bilərsiniz. Bu işığın qiyməti 59 dollardır. Mən yenə də bunu həmişə kimi bir Edge mağazasından almışam. Bir dənə də şey deyim, mən bundan öncə icmallara baxmışam. Həmin icmallarda üstündə əlavə filtrlərində gəldiyini göstərirdilər. Lakin mən aldım və qablaşdırılması dəyişib, əvvəl daha kvadrat qablaşdırılmada qoyurdular. Amma indi yumuru belə qablaşdırmaya qoyurlar və içində əlavə filtr gəlmir. Yalnız ağ belə bir filtr gəlir, hansı ki o işığı yumuşaldır. Başqa rəngli filtrlər gəlmir. Amma mən videonun altında əlavə link qoyacam, hansı ki 5 ədəd əlavə filtr var, cəmi 10 dollara gəlir. İstəsəz əlavə alıb rənglərini dəyişərək istifadə edə bilərsiniz işığın. Bu qədər. Bizim bugünkü unboxing videomuz bu qədər. Əgər xoşunuza gəldisə, bu işığın da linkini aşağıda qoyacam. Alıb istifadə edə bilərsiniz. Özünüzə yaxşı baxın. Gələn unboxing videolarında görüşərik. Sağ olun.